namaz merasimini biz gördük ve onun da çok böyle interpretasyası getdi. Videonu kimse karaktan çekeyim yoksa bu ne? Bey, bu mesele ben size deyim. Biz Pənah Bey, ben, Əvəz Bey, bir de Serdar Bey söhbət edirdik. Serdar Bey'in otağında düz bir il bundan qabaq, bir il öncə. Bilmirəm, neyse mövzundan bağlıydı ve orada günorta namazı vaxtı idi, səhv eləmirəmsə, dedi elə, Serdar Bey dedi mənim namazımın vaxtı, dedim elə mən də qılaram. Elə səccadələr saldıq, namazımızı qıldıq. Sən demə Əvəz Bey də heç bizə deməmiş. Məsələn bizim xəbərimiz yox. Əvəz Bey çəkib. Əvəz Bey çəkib. Bir il bundan qabaq da xurala qoyub. Bir il bundan qabaq tarixdə. Material bir il bundan qabaq. YouTube-da var zaten. 5000 baxışı var cəmi. Yəni biz bu çıxandan sonra baxdım. Am reklam eləyir filan eləyir, orada gələcəm. Əvəz Bey de çekti, sonra dedi beyler biz bunu koy, ben koymak istiyorum kurala. Yani bu birimiz əhli sünnə kimi, birimiz əhli şiyə kimi qıldı. Yani de her anın inşallah ki her ikisi kabul olunur namazdan. Allah'a kabul edilir. Yani elimiz soldan attın, sağdan apardın. Bizim için önemli değil. Yani ben Allah'a qulluq edirəm ve Allah'a ibadet edilen, ben Müslümanım deyən herkes de Müslüman kimi kabul edilir. Dedi ki, mən bunu bir adını deyilə qoyub, tolerantlıq kimi də sinir şeyə yaxını. Biz de deyilə qoysan, qoy, nə var ki burada? Yo, normaldır biz. Bəzi ölkələrdə meçitləri birbirini partladırlar. Pis bir şey de yoxdur axı. Qoyub bir il bundan qabaq, o zaman heç bu qədər acıyata... Yaxşı, siz onu danışırsınız, çünkü mən özüm de, mən çox maraqlı oldu ki, necə, yani Tural bəy namaz qılandı, qıraqdan özünü çəkdirib. Mən 99-cu ildən namaz qılıram. Video qoydu, kimsə qarşısına çıxıb, o da mən namaz qıldığımı hissəni qoyub, TikTok'a paylaşıb. TikTok'a da özünüz koyuyoruz, özellikle TikTok'a ya. TikTok'a da biz koymamız. Hatta TikTok'a koyulan adamın baktı, mən çox baxılan videosu elə budur. Adamın cəmi 2000 izləyicisi vardı, sonra 7000 oldu. Yani bizə də heç bir adiyyatı yoxdur. Zaten biz eləməm. Nə onu biz Əvəz Bey'den xahiş eləmişdi, Əvəz Bey'in özü də bilir. Nə Serdar Bey'in, mən deməmişdim, çəkdi. Heç sonradan da ikinci dəfə bu dövrəyə bıraxdı. Bir il bundan əvvəl. Heç bu ikinci dəfə dövrəyə bıraxan adam da biz deyilik. Bizə adiyyatı yoxdur. Heç adı da qoyuyorum. Nəsə bir öz adı da deyil. Nəsə öz profili. Nəsə. Biz anladık. Yəni ki, Əvəz Bey bunu bir il bundan əvvəl çəkib və bir il əvvəl paylaşıb. Bugün yenidən gündəmə çıxıb. Və indi bugün paylaşana da təşəkkür edirəm. Allah ondan razı olsun ki, belə gözəl şeyi təbliğ elədi. İnsanlar ən azından iki gün namazdan danışdı, dindən danışdı. Düz deyil. Nə gözəl, nə qəşəng. Sizdən də az danışmadılar. İndi olsun, bu da bizim... Bu da bizim xeyrimiz olsun. Tural bəy, düzdür.